xalq narazıdır və xalqın narazılığını həll etmək üçün xalqın problemini həll etmək lazımdır. Bu cəsarət məndə var, amma çoxunda yoxdur. Və onlar əgər bugün millət vəkili hələ olmaya onu deyə bilmirlərsə, millət vəkili olandan sonra dilləri laf gödələcək. Heç deyə bilməyəcəklər. Bugün xalqın cəsarətli millət vəkilinə ehtiyacı var. O millət vəkilinə ki, sizin sözünüzü deyə bilsin, sizin səsiniz olsun. O millət vəkilinə ki, sizin qolunuzdan tutub idarələrə aparsın və yanında dursun ki, bu problem niyə həll olunmur? O millət vəkili ki, heç kimin yanında gözü kör olmasın.